NEX'in zirvə görüşü öz işinə başlayıb. Zirvə görüşündə əhatə olunma məsələlərlə bağlı NEX'in yeni üzvü olan Real Televiziyasın açıqlaması NEX'in icraçı direktoru Adrian Wells edib. Hopefully lots of interesting topics. I think that gündəliyə hazırda gündəmdə olan məsələlər daxil edilib. Qaribadalarda olduğumuz üçün elə ilk toxunacağımız mövzu iqlim dəyişikliyi barəsində olacaq. Yaxın bir ki həftə ərzində bir sıra ölkələrin dövlət başçıları bu məsələni müzakirə etmək üçün Glasgow şəhərində toplaşacaq. Tədbir çərçivəsində iqlim dəyişikliyi ilə mübarizədə yeni hədəflərin qoyulması nəzərdə tutulub biz iqlim dəyişikliyinin dünya üçün yaratdığı təhlükənin aradan qaldırılması üzrə mümkün layihələr barədə danışacağıq. Bildiyiniz kimi hazırda olduğumuz ölkə iqlim dəyişikliyinin yaratdığı fəsaddlardan əziyyət çəkir. Buraya temperaturun yüksək olması, dəniz səviyyəsinin artması, iqlim dəyişmələri və tədricən quraqlığın artması bütün bunlar relyef formalarını köklü sürətdə dəyişməsinə, bəzi yerlərdə isə məhv olmasına səbəb olur. Bundan başqa gündə likdə Venesualadakı vəziyyətdə yer alıb. Hər kəsə məlumdur ki, Venesuela neft və qaz rezervləri ilə zəngin bir ölkədir. Amma ölkədəki vəziyyət istər siyasi, istərsə də iqtisadi baxımdan heç də yaxşı deyil. Təbii ki, biz bütün bunlar barədə daha detallı olaraq söhbət danışacağıq. Eyni zamanda ölkənin gələcəyi, iqtisadi və sosial inkişaf dinamikası, üzrə atılan addımlar barədə də müzakirələr aparacağıq. Bundan əlavə müzakirə edəcəyimiz mövzular sırasında media sənayəsi də var. Bu çox vacib bir mövzudur. Nəzərə alsaq ki, texnologiya sosial media platformaları inkişaf edir və bu bizim üçün müxtəlif çətinliklər yaradır. Bildiyiniz kimi, INEX Avropa xəbər mübadiləsi söz birləşməsinin qısaldılmış formasıdır. Son 5-6 ildə isə bu xəbər platformasını genişləndirməyə çalışırdıq. Başqa sözlə desək, bunu qlobalallaşdırmaq istəyirik. Hazırda dünyanın müxtəlif yerlərində bizimlə əməkdaşlıq etmək istəyənlərin sayı artır regionda həmçinin bizim maraq dairəmiz çərçivəsindədir. Biz yeni bölgələrdə əməkdaşlığımızı genişləndirməyi düşünürük. Təbii ki, bu bölgə bizim üçün yeni olsa belə, region haqqında yeni şeylər öyrənəcəyik. El eksensiv görüşündə 38 xarici ölkənin media qurumlarının nümayəndələri iştirak edir. Bu ölkələrin sırasından Norveç, Danimarka, Almaniya, Böyük Britaniya, Luksemburg, Niderland, Birləşmiş Ərəb Əmirlikləri, Azərbaycan və digər ölkələr yer tutur. Azərbaycandan Assambleyada Real Televiziya iştirak edir. Həmçinin Assambleyada Real Televiziyasının Dəmir Yumruq əməliyyatında iştirak olunan filmi də təqdim ediləcək. Tədbir çərçivəsində həm də bu gün Dubay Expo 2020 ilə bağlı jurnalistlərin müəyyən açıqlamaları olacaq. Assambleyada qoşun mühərəkəti ölkələrinin teleyayımçıları da iştirak edir və burada qoşun mühərəkətinin gücləndiyi qeyd olunub. Tədbir 3 gün davam edəcək.